başvuruya sadalbay Başvuranın oducu əvvəl dediyim yerə qaydıram. Səqiyə pul lazımdır. Ölkədən eee indi pandemiya məsələ çıxandan sonra xeyli e, bu yaşa idarələri filan, yaşa ab-ixtar filan xeyli ziyan çəkdilər. İndi onlar əvvəlki qədər para çatdıra bilmirlər həm ölkənin içində ən azı pensiyalar, maaşlar çatdırılıb verilməli. Həm də ölkədən xərc verilən xərclər, kənara gedən xərclər çatdırılmalıdır. Ona görə də nə ensən elə hər hansı nafarad səmvurur. Yəni bu birincisi bu, tutaq ki, onun qiyməti birdən belə çörək hər zaman strateji olub, tamam bunu hamı bilir. Çörək birinci də deyil, məsələn, üçün. çörək çox strateji məsələdir. Çörəyin qiymətini qaldırmaq üçün onun iqtisadi əsaslarını e, həftələrlən Bəlkə də aylarla cəmiyyətə izah edilməlidir ki, bunun nədən qaynaqlandığı. Ərıca da dövlət o çörəyin üzərinə qoyduğu qiymətin və əvəzinə o çörəyi alıb yeyəcək adamlara vermək məcburundur. Başqa cür ola bilməz. Azərbaycan şərtlərində 50 dəfə demişəm. Nazirlərdən tutmuş bütün bax bu gün ortada olan o alqarqan falan deyillər ha. Sabah paketi durdur. Korrupsiyanın, rüşvətin qarşısında bunlar həmsacından ölür. Çünki Azərbaycandakı e, bazar bazar. Azərbaycanda bazar o, daha bir varşımağın bazarını demirəm ha. E, hı, bu bu bazar iqtisadiyyatından bağlı olan bazar. Azərbaycandakı bazarlar paketləri üzərindən formalaşıb. Korrupsiyanın, rüşvətin üzərindən formalaşıb. Bu gün hər hansı bir adam aldığı maaşla hər hansı şəkildə istər nazir olsun, istər adi bir pensiyонер müəllim olsun. Heç biri aldığı maaşla Ay başına çatdıra bilməz. Və əslində bu ölkənin tamamına, bu ölkənin tamamına, bu ölkənin tamamına qanunsuz və məhkəməsiz ölüm hökmü çıxarılıb. Bax normal ölkələrdə olduğu kimi. Bax qulağımızın divində Gürcüstan var. Gedirsən, gəlirsən. Baxın Gürcüstanda təkcə gedib alıb 4 minə, 5 min aldığın maşını 15 minə gətirib Azərbaycanla çıxartmaq olmur. Nə təqtdir, bunda problem deyil. Niyə belədir? Çünkü Gürcistan'da maaşına göre 4002. Orada açık pazar insanların aldığı gerçek real maaşa göre formalaşır. Dünan dedim. Her bir oligar nazir ne bileyim bak o bu bela, o e, hükümete bağlı iş adamları filan filan. Bunların tehlike özleri özleri çevrelerinde o minlerle bunların kulluqçusu, sürücüsü, ne bileyim sürücüsünün kömekçisi, kömekçileri filan filan. Bunları aparan, taşıyan, getiren. Yani görün bu adamlar da əslində bunun nə sədiyyəti də müqabil əsədi yoxdur. Sabah o nazir, o aliqar, o ola bilinc polis rəisi opera qurur, maaşa oturdusa həmin adamlar avtomatik göydə qalacaq. Buların heç yerdə maaşı filan yoxdur. Amma bu gün onların gəlirləri adi bir ustaçı məktəbdə 30 il 40 il müəllim istəmiş adamdan çoxdur. Və belə bir o qədər qəribə və belə o E, yara, yaramaz və yarıtmaz bir sistem qurublar ki, o bazarda o 30.000, 20.000, 80.000 da nə dedi? Məhkəmədə dedi. Heç qulaqlarına dolmadı. E, Əli Abbasov məhkəmədə dedi ki, təkcə mənim cib xərciyim, aylıq cib xərciyim, mənə qalan xəstəlik yox, elə-belə cib xərci, orada, burada. Yə, belə deyə, puludur, hə. Belə deyək, siqaret torbu da yar. E bunun 300.000 300.000 dollar idi. İki pulundan da yarım milyon. Yarım milyon təhcizat cib xərci eləyən nazir indi sabah onun marşrutu tozacından ölək. Və bu ölkə 38 manat, 128 manatsa gələ də baxıb o qiymətlər qalxmağa davam eləyəc. Niyə? Pandemiyaдан sonra iqtisadi o əvvəl qurulmuş sistem tam dağılıb, çöküb. Amma gündəlik o pul gəlməli idi ki, həm ölkədə maaşları çatdırmaq olsun, verib, pensiyaları çatdırmaq olsun, həm də ölkədən kənara ödənilən xərac falan filan Amma o neft pulları, indi halda neft fondunda başda bir miqdar pul qalıb bilmirəm. Heç bəlkədə qalmayıb. Biz bilmirik ki, ha, neft fondunda ədəb bu, bu indiki sürətlə davam eləyirsə, neft neft fondundan büdcə çökəmlər, bir müddətdən sonra o, o neft fondunda da pul qalmayacaq. O zaman bu ölkə necə yaşayacaq? Mən necə yaşayacağam? 38 manat da oradan doğur. 25 manat ona görə 38 manat olub çu. Artıq çatdıra bilmirlər. Sən onu 38 manat elisən, vətəndaş 15-20 manat cibindən artıq pul verir. Ayda, tutaq ki, hələ ayda bir iksə un alırsa. O 15 manatdır, təsəvvür eləyin, neçə milyon adamdan yığılır və bir xeyir miqdar pul eləyir. Onun əvəzində axı sən o 15 manat artıq verdiyinə görə onun cibinə heç nə qoymursan. Yadınızdadır dünən dedim, o bir ittad var o, nə doğşan, nə doğur, eee, nə də beter. Hadrəcəbildən BT1-nə oturdublar oraya. Yadınızdadır? Burada da müzakirə elədik. Demiş ki, ilin 1-ci yarısında marşların artımı, qiymət artımının xeyl üstələyəcək. Onda mən nə demişdim? Demişdim, bu o demək ki, ölməşəy, bölmə yaz gələr görənə bitər. İndi çıxsın desin o gedə. İndi desin ki, o gedə çıxsın desin ki, o ə, artım buna yetir yetmir. Baxın Şimdi Elçin orada gösterdi yani. Adamlar gör ne kadar tüm bunlar onu da demişim adam mecbur bunlar değiller ki tanışın hey çıkın ne de izleyin buna verin. Gör adam ne der Elçin oku gör ona değil hele. Cemaat işsin. Deputat değil lazım olmadığı halda 2-3 çörek alırlar ama istifadə etmirlər. Gör ne zaman bir daha gelir. Bu adamın hayasızlığına bakın siz. Ya bu adamlar deyirəm da, bak, bunlar mən ona görə Neçə dəfələr bu parlament o qədər təhlükəlidir ki, indiki parlament var ha. Bax fikir ver, bu deputat niyə bunu deyir bu? Doğrudan mı bu qədər axmaqdır? Axmaq da deyil o. Ona zəng gəlir ki, sən o cıtdan nağılı var deyib, deyirəm, tez siz deyirəm. Deyin nənəm sənə yağ yağması verdi ki, mənə odun yığın, düzdür? Sonra deyin nənəm sənə yağ yağması verdi ki, mənə odunumu da daşıyın. Sonra da dedi ki, nənəm sizə yağ yağması verdi ki, məni də dalınıza alacınız, kəlliyib məni də aparacınız pulara o mandat verilib ha indizan gəlir deyir nənəm sən o mandat ona görə verdi ki çıxıb indi danışasan çıx danış ki adam o qədər axmaq və o qədər həyansız və o qədər nadir istə ola bilməz adamlar lazım olmadığı halda iki çörəy alırlar hə ailələr var ki çörək bunu gündə zorla xeyir nüans ki iki çörək artıq adam çörək hər gün olur də orada da hə yəni bu bizən zorla bu parlament o qədər təhlükəli ki dəfələrlə demişəm Və bu deputatlar o gələn zəngə görə nənəmsin sənə yağ yağması verdi, filan işi elə istəndən şeyi, hətta dövlətin varlığına belə xitan verəcək qərara bular imza atarlar. Bunlar buna görə seçiliblər, seçilməyib əsasən təyin olunurlar. Bunlar o qədər həyansızdılar, bunlar o qədər tərbiyəsizdilər ki, bu danışığına baxın. Yəni hər şeyi iqtisadi elədin, işığı, qazı, suyu bildim də, amma çörək zəhrim var hər gün yeməli də axı bu. Azər mara qalsın o çörəyi. Odandan da nə təri demişdi o qazaqda. Əlaqə e, vəhd nə təri demişdi? Yaxşı möhtəc elə. Ağı, ağıya dönsün çörəydə. Yaxşı möhtəc elədi də bizdə. Ağıya dönsün o çörəyi ki, biz bu ölkədə bax bax belə bu dadların belə deyininlə yeriyik. Bu başımıza minnət qoyurlar ki, 3 dənə çörəy almayın da 3 dənə çörək yeymə, 2 dənə çörək yey. İndi qaqaşam mən nə təri başa salım 2 dənə çörək yey. Qaqaş and olsun Allah, indi ki çörək var ha. Ondan deyirlər balaca çörək. Qaqaş bəzən apaydı onun birini, bir də yarısını rahat yeyil. İndi mən qaqaşın əlində çörəyi nətar ala bilərsən? Al da gəl al da şərəfsiz gəl. Gəl otur burada, al o çörəyi götürüb. Ki indi sənə deyir ki, çörəyə qənaət elə. Eləyəy. Qənaət onunsu da elə olacaq, məcbur edələsin. Amma sən daha həyətsizlik eləmə də. Ha e, bu qədər həyətsizlik olmaz ki. Bunun həyətsiz, bunun ləyaqətsizliyinə bax. Lazım olmadıqda halda 2-3 çörək Allah istifadə etmirlər. Salamu aleikum. Və sizin donuzlarınız da nə şey yeməldə? Şəhəri bax. Həmin o çörəklərdir bax. Şərəf sizdədir. Bəli, səhər də hər zaman eşitdiyimiz bir söz də de var. Deyillər Allah heç kim çörəklə imtahana çəkməsin. Bu gün imtahana çəkirlər bu xalqi vallahi çörəklə imtahana çəkirlər. Davud o Samətkara çöplük şəhəri idi da. Dəfələrlə demişəm. Baxın. Hər öz yolunla başa çıxıb gedir. Yolların ayrıcı şahım tacıdır. Gedib aşırmağa işağaç var, çörəy ağacıdır, dar ağacıdır. Gör bu şeir neçənci ildə yazılıb. Və bu bu günün dünən söhbəti deyil. İmtahan deyil artıq bu. Bu imtahandan sonra belə dam çəkişməkdir, bildinmi? Azərbaycan xalqı artıq uzun illərdir ki bu bir tərəfdən imperiyanın Bir tərəfdən imperiyanın yerli ökədlərinin, bir də burdakı iqtisanın və istibdadın hər öz qaynağını batırıb bax belə dimdiyini də basıb-basıb bu millətin olan qalan nəyi var yeməklə məşğuldurlar. İndi daha indi vəziyyət öyrə gəlib daha ney-ney nə ayaraq çörəyi bağlayaraq, ney-ney nə, nə ayaraq maska taxmadığı cərimə eləyək. Ney-ney nə, nə, nə ayaraq maşını orada düz saxlamadı cərimə eləyək. Ney-ney nə, nə, nə ayaraq yolunu düz keçmədi cərimə eləyək. Ney-ney nə, nə, nə ayaraq nə bilim ə, Gördüm bir şey yoktu. 2 tane 3 tane cavan uşağı tutun. Her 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 polise günde 3 tane cavan uşağı yapar. Neyse at cibine. Ama da ne falan kadar pul al. Ve böyle böyle ülkenin her yerinde haksızlık, edaletsizlik, namussuzluk, vicdansızlık. Ben bir defa demişim. Bir defa da ıı, e, ne diye. metrosunun yanında. Ecem metrosu yok. Azatlık metro e, metrosunun yanında. Durmuştum kenarda. Bir kız uşağı düştü. 115 yaşlı daftobusdan maskası bir az çənəsindən belə. Qabağına bax bu deputat boyda bir yaşlı kişi çıxdı belə. Ha durdu özünü təqdim elədi. Və təsəvvür elin ki mən orada gördüklərimi Allah heç kimə göstərməsin. O qızın gözlərinəc dolmuşdu. Necə yalvarırdı buna. Bu da yoxayıb e, belə dəmir kimi bax belə durub. Onda necə nə bilim 14 yaşlı qız şu anda bunu hərisə göndəriblər. İndi evdən bura nə qədər pul veriblər vermiblər. Va axşam evə gələndə anası ya atası beləndik ki, bunu maskı düz taqmanın cərməyiblər. O da yası ilə vaxtınca atası anası qayıtdı, ona belə şillə vurdu. Ya belə bir söz dedi və həmin gecə də həmin qız getdi intihar elədi. Və bunlar bunu düşünmürlər, hey, bunlar vicdanət deyil. O belə qız buna yalvarır, gözləri dolub, bax belə. İndi elə də qızlar var ki, məsələn, çündə çıxardır belə gübündən, ağtır, sümü deyil onlar. 20 manata da, ya, 100 manata da çıxadan çəpir çıxıb gedir. A Bu göz uşağı kimi belə durub gözlər papaq papaq. Elə o da dedik bahar burudu kimi dolub nağılda dedik, dastan da. Bir gitməyə bəndi ki, nə bilməm yağ kimi yağsın, leysan töysün gözündən. Belə bir vəziyyətdə mən orda nə yaşadım, bir Allah bilir. Yaxına gəlib də müdaxilə eləmək istəmədim niyə? Bir işin içindən başqa bir iş də de çıxmasın deyə. Amma nə getər dözərəm mən? 1 2 3 üzüdə dözməyacam da. Bular nə bular? Gəlirsən nə olacaq ki? Yəni bu bu bular təhlükəlidirlər. Bir daha deyirəm, bular bu adamlar çox təhlükəli adamlardır. Və İrham Əliyevin başına dönüb ən təhlükəliləri, ən nadir üstləri, ən yaramazları, ən yarıtmazları, ən dələduzları hardan dünyanın harasından yığıb gətirib indi Deputatlar var, e, baxırsan o da deputatdır. Əbəllə onun ümmetçadan başından yaşamayıb. Mən Mangitanın təqoruşundan gəlirəm. Mən bilmirəm. Murmançukdan gəlir. Olar heç bu ram vətəndaş deyil. Bəs bu adam necə deputat olub burada? Kim bunu gətirib? A, sonra da bəlli olur ki, bunun nə bilim o haralarda, Londonda belə filan, belə. Bəs bunlar necə olurlar? A, bu ölkənin də hamının tanıdığı, bax qonşuda, qohumda, hamının bildiyi hörmətli insanlar var ki, həm də ə, o qonşuların ə, ən azı O üz üzlər utanır deyib, qonşularım gələndə mən axır qadağımı keçəcəyəm mən deputatam. O baxımdan ya danışa, ya da heç olmasa susa, gələndə dərcə qoysub vallar, dantandığıma sustum sənin xatırından. Amma bunlar bu Azərbaycanda 125 deputatdan azı, azı 110-nu bilcopay olut tanımır. Əskorları da tanımır heqiqətən. Adam nəçi deputat o? Bu ölkədə Azərbaycan kimi balaca bir ölkədə deputat olan hər bir kəsi Uçqur çantalardan tutmuş, ta Bakıda o prezident aparatına qədər hər kəs tanımalıdır. Yəni Azərbaycan balaca bir ölkədir, burada hamının tanımadığı adam necə deputat ola bilər?